Biz de her vakit özgür olsun emekli futbol severler. Ümit edin ki tabii ki bugün bizim için çok uygun bir gün olan Glasgow'da geçen görüşte Cenni bir gol bıraktı ve 82. dakikada Defrik Oyatan'ın vurduğu gol Celtic'e gelmeni getirdi ve ümit edin ki tabii ki bu akşam Qarabağ həmin o golun əvəzini artıqlamasıyla çıxar və növbəti mərhələyə yüksələn artıq bu yol mərhələsini yüksələn komanda olaraq ümidlər. Çox da azarkeşlər gördüyünüz kimi demək olar ki, bütün arenanı doldurublar. 30 mindən çox azarkeş var hazırda. Onlar hamısı dəbii ki, gəliblər bu gün Qarabağ. Hamısa məskin kullar ilası yanaşı və deyəsiniz ki, bəzi futbolçular bu ölçü digər komandalara keçilər ancaq bir futbolçular da var və inanırıq ki, yeni futbolçular tezliklə komandaya ulaşacaq və Qarabağın uğurları yenə də gələcək. Artıq biz görürük, komandalar yavaş-yavaş meydana daxılırlar. Qeyd edim ki, qarşılaşmanı İsveçli hakimlər briqadası idarə edəcək və Qarabağın emblemi olan bayraqlar demək ki, bütün sektorlarda var. Azərbaycanda həmin mənşəyə ancaq inanırıq ki, Qarabağ üstün oyunu ilə hesaba çıxa biləcək. Əlavə səhvi yol verir. Beaton. Çiftçi yaxşı keçir. Riçardalı meydanı ötürmə hücumlarına Johansson və Agolli qaydanı pozmadı deyir hakim. Əla əksizin o verindi. Əla əksizin imkanıdır. Reynaldo. Cəlb olmaq lazımdır. Quintana. Yenidən Reynaldo ile oynayır. Reynaldo mərkəzdə boşluğu. Sərbəst atış. Almeida. Gordon. Komandası golla xilas edir. Hücum davam edir. Almeida. Quintana. Brown topu Neza. Qarayevdən sağ cıra hökmə. İlgar Qurbanov. Qurbanov. Elçə Davi. Elçə Davi. Ehbetli zərbə olmalı. 193 santimetr boya malik. Yaxətdən İlgar Qurbanov hazırda topu oyuna daxil edir. Bir qədər əvvəlki tutu təkrarını bir daha izləyirik. Tutma geçir Qarabağ komandası. Reynaldo mərkəzə verildi. Növbət ötürmə və Craig Gordon topçusu. Zərbə indirmədi, rəqibini keçdi. Qarabağ keçdi. Sol tərəfə ötürmə Stuart Armstrong. Armstrong'un zərbəsi top qapıdan ala keçir. Celtic'in bəlkə də izləyir təkrarı. Top qapıdan meydana keçir. Yəni, qeyində zərbə indirmədi. Griffiths. Chris Collins. Ötürmə Johansson. Johansson da bəxtimiz gətirir. Bəxtimiz gətirir, etiraf edək. Çox təhlükəli hücum idi. Celtic'in oyun ərzində nadir hücumlarından biri idi. Stefan Johansson. Belə bir vəziyyətdə qol vura bilmir. Xoşbəxtlikdən bizim. Celtic'in yeni qüvvələrindən biri. Sonradan ona daxil olan futbolçulardan biri. Və sırf məhz bu futbolçulara qarşı diqqət olmaq lazımdır. James Forrest'ın ötürməsi bədavi. Əsər. Əsər bədavi.